Yanvarın 15-də Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev Bakıda Dövlət Sərhəd Xidmətinin yeni hərbi hospital kompleksinin açılışında iştirak edib. Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevə raport verib. Sonra Bakının Fətəlixan Xoyski küçəsi 99 ünvanında yerləşən hospital kompleksi barədə dövlət başçısına məlumat verilib.